Hərbi yoldaşları onu döyüş filmlərinin qəhrəmanlarına bənzədərək Terminator Mehrab deyə çağırırdılar. Erməni dilini öyrənən Mehrab bəzən düşmənin arxa tərəfinə keçib kəşfiyyət aparıb qaydanda özü ilə əli qolu bağlı əsir də gətirməyə məsafə qolub. Ən müqəddəs arzusu uşaq uğrunda vurışmaq imiş. Həmin döyüş vaxtı yaralı olduğu halda Əlbəyxa döyüşlərə daşınıb. Mehrab Niftəliyevin Şura kimi gələn döyüş yoldaş olsa, elə də asan olmuyor. 2016-cı yanvar döyüşlərindən təcrübəli kəşfiyyatçı kimi tanınıb. Mehrab Vətən mübarizəsinin ilk günündən xüsusi təyinatlı qüvvələrdə baş qızır kimi odlu döyüşlərə atılıb. Füzuli Cəbrail istiqamətlərində gedən döyüşlərdə düşmənin çoxlu sayda canlı qüvvəsini mənfi edib söz verdiyi kimi uşu edək gedib çıxıb. Bayrağımızın uşada ucalma halını görəndən sonra isə bizdən əbədi tərk edib.